Mən Gədəbərəvan Samanlıq kənd sakini İbrahimov Füzuli Əlioğlu. Ceyran Çölqüşlaq sahəsində Aksafa rayonunun ərazisində fermer təsərrüfatına məşğulum. Samanlıq kəndli qoyunçuluq fermer təsərrüfatının rəhbəriyəm. Mənim burada 11 ildir Aksafa rayonunun ərazisində fermam var. 2023-cü ildə 3 baş atımı Səhrət qoşunun ərazisində olduğuma görə Gürcüstan ərazisində keçmiş Səhrət qoşunun işçilərinə, komendantına, əməliyyatçısına müraciət elədim, məlumatlarımı qaytarmasına kömək eləmədi. Onun əvəzində 2024-cü ilin mart ayının 10-da 16 başı buynuzlu malımı Gürcüstan Səhrəddinə Səhrət qoşunun ərazisindən keçmişdi. Yenidən xahiş elədim, ərzi ilə müraciət elədim cənab prezidentə, Respublika prokuroruna, baş naziri Eyvaz Vilayətova, Azərbaycanın Gürcüstandakı səfirinə, onun əsasında İlçin Quliyev və cənab generala. Onun əsasında Səhrət qoşunu mənim çobanlarım da çıxartdı aprel ayının 10-undan. Bu günə qədər tək başına 1100 baş xırda buynuzlu, 23 baş iri buynuzlu təsərrüfat üstündə qoydular. Yanıma heç kim buraxmadılar. İndi də yerli icra hakimiyyətinə müraciət ediblər ki, bunu sərəncam müqaviləsini ləğv elə. Bunu buradan çıxardım. Səbəb nə göstərdilər sizin müqavilənizin xitam olması? Səbəb göstərdik, Səhrət qoşunu icazə vermir sənin buradan çıxartmağına görə. Mən də Səhrət qoşunun qanunla, devlətin qanunla, mən Səhrət pozmamışam 10 il, 11 il müddətində Səhrətdə cərimə yazmamışam, Səhrət pozmamışam. Neçə ildir o Səhrət yaxınlığında mal qoyun saxlayırsınız? 11 ildir. Təzərbaycan fəaliyyətinə məşğul olur. İndi sizin konkret olaraq istəyiniz nədir? İndi icra hakimiyyəti gəlib mənim üstümə dirənib ki, sən buradan çıxmalısan. Hansı rayon icra hakimiyyəti? Aksafa rayon icra hakimiyyəti. İşçiləri Fəriddir, Zaurdur, Rizvandır. Qeyri təşkilatlardan təsərrüfatımı da sənadılar yaxın gündə bu ayın 15-də, noyabr ayın 15-də ki, Halif çıxardı, düz ötürü Hüseyin Qeyvan. Bir neçə yerlərə ərzi ilə müraciət eləmişəm dəfələrlə. Buna bir səbəb yoxdur. Nə cavab gəlir sizə müraciət etdiyiniz qurumlardan? Heç bir cavab gəlmir. Bir cavab Aksafa prokurorundan bana bir cavab gəlib internet vasitəsilə ki, ərzən bizə daxil olur. Amma cavab gəlmir. Cavab gəlmir, ona görə də bəli, hər gün üstümə gəlirlər ki, sən çıxmalısan Səhrət qoşunun əskərləri, zabitləri dəfələrlə keçib gəlməyə problem yaradır, işçi buraxmır, atam rəhmətə getdi. Sizin orada Sentyabr ayının 17-sində mənim atamı dəfn eləməyə çox xahişlə buraxdılar. Sizin belə qeyd edək də orada mal qoyun saxlamanız problem yaradır Səhrət xidmətinə və ya hansısa başqa bir duruma? Yox, mənim nə problem yaradır? Nə qədər məsafədə yerləşir sizin mal saxladığınız yerinə Səhrət xidməti? 2 kilometr. 2 kilometr məsafədə yerləşir. Mənim yerim Səhrət, fermam 2 kilometr yarımdan da artıqdır Səhrətdən arası. İndi konkret olaraq sizin istəyiniz nədir, müraciətiniz kimə deyil? Mənim müraciətim budur, cənab prezidentə müraciətim budur ki, bana kömək eləsinlər, məni dəstəkləsinlər, ərzi ilə gücüm çatmır, yazıram qeydə çatmır, bilmirəm nə edeyim ki, bana kömək eləmək üçün sizi xahiş edirəm ki, məni yaxından köməkli ilə Aksafa icra hakimiyyəti mənim bütün əmlakımı da, təsərrüfatımı da, tikilimi də hamısını ləğv edin, məni məcbur qaydasında firmadan çıxardıb 1000 baş qoyunla sən çıxmalısan, 23 baş malla ki sən burada Səhrət qoşunu məruz edib, sən buradan çıxmalısan. Sizə başqa yerdə bir köməklik göstərilir? Heç bir köməklik göstərilir. Yaşılaşmaq üçün? Yox, yox, heç bir yerdə halif düzə buraxacaq sənin heyvanın. Başa düşdüm. Buna görə sizə gəlib müraciət edirəm, sizdən xahiş edirəm, bana yaxından köməkdə. Cənab prezidentdən yaxından kömək darıq istəyirəm. Həmişə cənab prezident deyib, sahibkarlara köməkliyə elə şərait yaradım. Bu arada bəri-bəri əksinə şəraiti firmamı əlimə alıb, özümü də səlahiyyətlərimi dayandırıb, sən buradan çıxmalısan, heyvanın hali qanunu sahəyə buraxacaq. Sizin burada biraz əvvəl qeyd etdiniz ki, malınız oqlanıb. Bütün yerə müraciət eləmişəm, malım aldım. Neyse malınız oğlanıb? 16 baş yeri buynuzlu malım oğlanıb. Yeni buynuzlu mal. Neçədən oğlanıb? 16 baş. Hamısı oğlanıb? Yox, 29 dənə olub, 13-ü qalıb, 16-ını oğlayıb. Kimə oğlayıb, bilmirsiniz? Şübhəniniz adamlar. Səhrət qoşunun ərazisində olduğuna görə, hər tərəfdə hərbiçilər olduğuna görə, kamera olduğuna görə, Gürcüstan tərəfə
istiqamət izi var idi. Onu düşünürsək, o imkan vermədi ki, yox, göstərin tərəfə keçir. Orada həmin ərazidə adı çəkilən ünvanda kamera var. Var, hə. Kameranı açmadılar. Yox, açmadılar. Açdılarsa da bəyər bax. Dedilər ki, 8-in ərazindəki kamera çəkil saxlamır. 9-da kameranı da göstərdilər ki, mal buradan geri qayıdır, kölgüyə. Eləcə malım, mən özüm də baxdım, o kölgüyəsi idi, komendantdan öpüşləmir. Malım itən vaxt. Mən cənab prezidentə, baş nazirə, Səhrət qoşunun Ali baş komandanı, cənab general Yeçin Quliyevə, Respublika prokuroru Kamran Əliyevə dəfələrlə telegrama, məktub, ərizələr göndərmişəm. Mənə heç bir yerdən cavab yoxdur. Heç bir yerdən. Və özümü 8 ayda əsr sifatda saxlayırlar. Min başdan artıq xırda boyunuzdur, 23 baş malın yanında tərəm tək qalmışam. Nə gecəm var, nə gündüzüm. Belə qaytar bir səhərət qoşulmaya görür, çoban olmaz, işçi gəlməz, sən buradan çıxmalısan. Adi su nədir? Suyu da bana bırakmalı. Böyük vətən müharibəsində su icazə veriblər ki, onu suya idini qırlatmalıdır, amma bana icazə vermirlər, çənimə su döyməyə. İndi siz qeyd edirsiniz ki, sizi Perman ərazisində tək buraxırlar. Bəli, məndən başqa heç kim olmaz. Əgər qanunsuzluqsa ora daxil olmaq, niyə sizi buraxırlar, başqadan buraxmırlar? Bunu sual vermişsiniz onlara? Vermişəm və dəfələrlə mən oraya yazılı sənət göndərmişəm, səhərət qoşuna qəbul eləmişdir. Ana Nəsiri, Şəmkir 2018-in hərbi hissə komandir. Dəfələrlə sənətlər göndərmişəm, qəbul olmaz, siz oradan çıxmalısınız. Əməliyyatçı, komendant dəfələrlə gəlib sənə cərmələr yazılacaq, sən buradan çıxmalısın. Əgər ora belə qeyd edək də, ora qadağan olunmuş ərazidirsə, sizi sual, bir daha sual təşkil edək. Qadağan olunmuş ərazi deyil, buraxılış, çox sıfıraq ilə buraxılış. Səbəb nədir ki? Ora... Mənim sənətim gibi, səbəb budur ki, sən buradan çıxmalısın, sənə malım etib. Sən müraciət edirsən, mənim malım tapılmağına kömək olmaz. Hə, sizin malınız oğrandığına görə müraciət etmişsiniz, ona görə ola sizdən düşüb prinsipə. Hə, çünki bizim bir neçəmiz işdən çıxardıblar sənin ərzənə görə. Həssin yazdığınızdan sonra olan birini səsikdən azaldı. Hə, tutduğu vəzifədənlə götürüb yerlərini dəyişdir ona görə. Mənim də Azərbaycan vətəndaşım, Azərbaycanda yaşamağa hüququm var, cənab prezident bilsin. Yox, hüququm yoxdur, onda mənə başqa devlətdə. Bəli, bizim cənab prezident hər bir vətəndaş özünü qeyd etdiyi kimi vətəndaşının yanındadır. Hər zaman biz də cənab prezidentin ətrafında bir olmalıyıq. Bəli, biz onu dəstəkləmişik, Ali baş komandan. Həmişə də onu demişik, o sahibkara kömək eləyən deyib, amma heç bir şey yox. Bu çəkilişin çəkilməsində hər hansı bir etirazınız yoxdur ki? Yox, heç etirazım yoxdur. Bütün fikirdə siz özünüzə məqdur. Bəli, hə. Sizdən köməkdarıq istəyirəm. Cənab prezidentə çatdırın, məni mətbuata çatdırın ki, mənim başıma bu işlər gəlib. Yəni sizə kimsə öyrətmir ki, çəkilişlə bağlı və yaxud təzyiq altında fikirləmirsiniz ki? Dəfələrlə müraciətlər yazmışam. Bütün yəni fikirlərinizin hamısı özünüzə məxsusdur. Orqanları. Danışdığınız bütün fikirlər, deyilərin hamısı özünüzə məxsusdur. Yəni şəxsi fikirlərinizdir. Biz də inanırıq ki, başıma gələn işdir. Başa düşdüm. Mən biz inanırıq ki, bizim cənab prezidentimiz, cənab Ali baş komandanımız sizə kömək edər inşallah. Çünki o hər bir vətəndaşının prezidentidir və biz hər birimizdə onun ətrafında bir dəmir yumruq şəklində birləşmişik. Bəli, bəli, elə. Hamımız onu dəstəkləyirik. Sözünüz var əlavə? Yox, xeyr. Bizə mənə kömək eləmək üçün yaxından cənab prezidentə müraciət edirəm. Yazılıdan müraciət eləmişəm, bütün nazirlərə də müraciət eləmişəm. Yenə də sizin vasitənizlə, sizin köməyinizlə cənab prezidentdən kömək istəyirəm. İnşallah, inşallah bizim qalib prezidentimiz kömək edər.